Pandemiya qaydaları yumşaldıqca şans daha da artır, amma hələ ki bir irəliləyiş yoxdur. Söhbət quru sərhədlərinin açılmasından gedir. Millət vəkili Razi Nurullayev quru sərhədlərinin açılmasının çox vacib olduğunu və məsələni Milli Məclisin sabahki iclasında da müzakirəyə çıxaracaqlarını bildirib. Operativ qərargah tərəfindən quru sərhədlərinin açılması ilə bağlı qərarın bu dəfə də verilməməsi məni çox məyus etdi. Çünki biz vətəndaşların təzyiq altında qalmışıq. Bu fikirləri səsləndirən millət vəkili Razi Nurullayev deyir ki, çox sayda insan uzun müddətdir sərhədin o tərəfində qalıb. Turistlər ölkəmizə gələ bilmirlər. Həmçinin 1 milyona yaxın Azərbaycan vətəndaşı da məhz quru sərhədlərindən istifadə etməklə kiçik alış-verişlə məşğul olur, ailəsini dolandırır. Bu isə dövlətin üzərində olan yükü xeyli azaldırdı. Millət vəkili deyir ki, quru sərhədlərinin açılması ilə bağlı məsələ Milli Məclisdə də dəfələrlə müzakirəyə çıxarılıb. Elə sabahki sessiyada da məsələ yenidən qaldırılacaq. Deputatın sözlərinə görə hava yolu açıq olan ölkədə quru sərhədinin hələ də bağlı qalması məntiqsiz yanaşmadır. Qeyd edək ki, operativ qərargahın son qərarı ilə vətəndaşların 10 nəfərdən artıq qruplarda cəmləşməsi qadağası, həmçinin şənliklərlə bağlı məlumatların portala daxil edilməsi tələbləri ləğv olunub. Xüsusi karantin rejiminin müddəti isə sentyabrın 1-nə kimi uzadılıb.